Devam edirik. İslam Əməkdaşlıq Təşkilatının Turizm Nazirlərinin 11-ci konferansı işini başa çatdırıb. Azərbaycanda olan İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyn İbrahim Taha və üz dövlətlərin nümayəndələri işğaldan azad olunmuş ərazilərə səfər ediblər. Qonaqlar əvvəlcə Füzuliyə, sonra isə mədəniyyət paytaxtımız Şuşaya gediblər. Qeyd edək ki, Turizm Nazirlərinin 11-ci konferansında turizm inkişafı üzrə qətnamə ilə yanaşı Bakı bəyannaməsi də qəbul olunub. Qətnamədə azad olunan torpaqlarda infrastruktur layihələri icrasına üz dövlətlərin özəl sektorunun cəlbi əksini tapıb. Bakı bəyannaməsində isə üz ölkələr arasında sağlamlıq, eko, mədəni və kənd turizminin inkişafı, birgə təşəbbüslərin dəstəklənməsi, İslam mədəni və tarixi irsinin qorunması və təbliği kimi məsələlər də yer alıb. İslam Əməkdaşlıq Təşkilatının üzvləri Füzuliyə səfər edirlər. Biz buradan Şuşaya gedəcəyik. Bizim əsas məqsədimiz bütün İslam dünyasında göstərmək, ermənilər hansı vandalizm və hansı vəhşilik törədirlər bizim torpağımızda. Ona görə səfər başlayıb artıq, bizim buradan Füzuli aeroportundan yola düşürük Şuşa şəhərinə. Tabii ki üzücü ama muhteşem bir coğrafya, çok büyük bir güzellik. Biz Azerbaycan'ın çok kısa bir sürede bütün her yeri tekrar imar edeceğine, restorasyonları yapacağına, her yeri ekonomik ve sosyal anlamda hızlı bir şekilde kalkındıracağına inanıyoruz ve güveniyoruz.